Həsən Seyidbəyli 22 dekabr 1920-ci ildə Bakı şəhərində anadan olmuşdur. Burada 132 sayılı şəhər orta məktəbini bitirmişdir. Həsən Mehdioğlu Seyidbəyli 1938-1939-cu illərdə Leningrad Kino Mühəndisləri İnstitutunda, 1943-51-ci illərdə Moskvada Ümumitfaq Dövlət Kinematografiya İnstitutunun kinorejissorluq fakültəsində təhsil almışdır. Azərbaycan Film Kinostudiyasında kinorejissor 1963-1980-ci illərdə Azərbaycan Kinematografçılar İttifaqının katibi vəzifəsində işləmişdir. İmtahan, Qızıl Axtaranlar, Bağlı Qaplar adlı dram əsərləri Azərbaycanda və xaricdə səhnəyə qoymuşdur. Kür sahillərində 1953, Bizim Astarada 1956, Telefonçu Qız 1960, Povestləri, Cəbhədən Cəbhəyə 1961, İllər Keçir 1973, Qasımovla Birgə, Tərsanə 1975, Çiçək 1978, Romanları, Dəniz Cəsurları Sibir 1954, Sən Nə Üçün Yaşayırsan 1959, Hər ikisi Qasımovla Bilgəcəkdir. Piyeslərin müasirlərinin əməyində mənəvi axlaqı saflığından bəhs edir. Uzaq sahillərdə 1954, Qasımovla Bilgə romanı Sovet İttifazı qəhrəmanı Hüseynzadəyə həsr olmuşdur. Əsərləri bir sıra xarici dillərə tərcümə edilmişdir. Həsən Seyidbəyli İstimai Xadim kimi də Azərbaycan kinosunun inkişafına böyük təkan vermiş, 1963-1975-ci illərdə Azərbaycan Kinematografçılar İttifaqı İdarə Heyətinin birinci katibi, 1975-1980-ci illərdə sədri vəzifəsində çalışmışdır. Filmləri Ümumittifaq Kino Festivallarında mükafat və diplomlara layiq görülmüşdür. Qeyd edək ki, 2020-ci ilin dekabrında Azərbaycan mədəniyyətinin tanınmış nümayəndəsi, kinodramaturq, rejissor və ssenarist xalq artisti Həsən Mehdioğlu Seyidbəylinin anadan olmasının 100 illiyi tamam olur. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Həsən Seyidbəylinin 100 illik yubileyinin qeyd edilməsi haqqında sərəncam imzalayıb. Bu sərəncama əsasən, yazıcı, kinodramaturq, rejissor, ssenarist, xalq artisti Həsən Mehdioğlu Seyidbəyli haqqında video çarxlar, tədbirlər planda həyata keçirilir.